Bal təbiətin insanlara bəxş etdiyi saf, təmiz və ən faydalı maddələrlə zəngin olan qidadır. Onun sağlamlığı olan faydaları saymaqla bitməz. Balın növü arıların nektar topladığı çiçəklərdən asılı olaraq dəyişir. İnsan orqanizmi üçün bu növlərin ayrı-ayrılıqda və özünə xas faydaları var. Həkim fitoterapevt Elnur Eldaroğlu vurğulayır ki, balı 1 yaşından yuxarı hər kəs yeyə bilər. Məsələn, kimsə şəkəri çoxdursa, qara tikan balı yesin. Məsələn, fruktoza faizi az olan ballardan. Kimisə mədalatı vəzində problem var, diastazası az çıxan baldan istifadə edəsin. Cökə balı soyuq dəymək üçün ən yaxşı baldır. Günəbaxan balından daxilə çox istifadə etməkdənsə, dəriyə qulluqda istifadə etmək olar. A vitamininə zəngin, ağız boşluq xəstəlikləri olan insanlar balın qaymağından istifadə edəsin. Balın qaymağına belə deyək, Zabrus adında tanınır. Ondan ağızda çeynəmə şəklində istifadə etmək, udmaq da olar. Həkimin sözlərinə görə sağlamlıqla bağlı heç bir problemi olmayan insan gün ərzində 20 qramdan 45 qrama qədər bal yeyə bilər. Çünki o amin turşuları ilə zəngindir. Bal yüksək kalorili olsa da artıq çəki vermir. Unutmaq olmaz ki, bütün bu keyfiyyətlər əsl bala aiddir. Balın fiziki kimyəvi xassələri var. O xassələrin laborator cavabları olur. O orijinal, normal şəkildə bal satılan yerlərdə həmin o laborator kağıza baxın. Kimin təzyiqi var, şəkərli faizi, qeyd elədiyim fruktoza faizi az olan baldan istifadə edə bilər. Bal təzyiq qaldıracaq deyə bir məhsul deyil. Əsl balı saxta baldan fərqləndirməyin isə yolları var. Arı məhsulları üzrə mütəxəssis İlham Atakişiyev alıcılara məsləhət gördü ki, bal alarkən mütləq biokimyəvi analiz göstəricilərini tələb etsinlər. İnsanlar bu balı seçməkdə çox acizdirlər, çünki məlumatsızdırlar. Təbii balın yeganə düzgün yoxlanma üsulu təbii balın biokimyəvi analizdən keçirilməsidir. Burada həm də balın tərkibində olan suyun faizi dəqiq bilinir, balın tərkibində olan immun şəkəri nə qədər miqdarı bilinir, glukoza, fruktoza nisbəti hamısı dəqiq göstərilir. Əgər biokimyəvi analiz göstəricilərinə baxmaq şəraiti yoxdursa, onda müxtəlif sınanmış üsullarla balın əsl yaxud saxta olduğunu bilmək olar. Mütəxəssis deyir ki, balın xarlaması təbii prosesdir və bu alıcılarda şübhə yaratmamalıdır. Əslində xarlanmış balı tanımaq daha rahatdır, nəinki onun duru forması olanda. Əgər həqiqi balsa, həmin kristallar, biz onu götürürük barmağın ucunda, bir azacıq onu əzirik. Əgər xalis baldırsa, o barmağımızın temperaturu kifayət edir ki, o kristallar əriyib yoxa çıxsın. Dartdıqca qırılmamalıdır. Bax, belə balı qaldırırsan, bu cür qırılmır. Ondan sonra 200 qat salfetka götürülür. Təbii balsa, bir damcı ora salfetka üzrə qoyulanda, o ikinci qatı keçmir. Çünki balın tərkibində suyun faizi 20%-dən yüksək deyil. Təbii balın xüsusiyyətləri var. Görüntü olaraq təbii bal heç vaxt şəffaf olmamalıdır, bulanıq olmalıdır. Adicə 2 stəkan çay götürürük, eyni qaydada. Ora 1 çay qaşığı şərbət əlavə edin, 1 çay qaşığı da bal. O şərbət əlavə edildiyimiz çayın rəngi dəyişməyəcək, amma təbii bal həmən çayın rəngini bulanır. Bal təbii antibiotik və virus əleyhinə təbii vasitə hesab olunur. O öz faydalı xüsusiyyətlərini uzun müddət saxlaya bilir. Lakin buna görə balı düzgün saxlamaq vacib şərtdir. Bal 20 dərəcə temperaturdan yuxarı olmayan quru və qaranlıq yerdə saxlanılmalıdır. Eyni zamanda onun şüşə yaxud saxsı qabda saxlanılması da mütləq şərtdir.